Böyük irfan alimi türk, ərəb, fars, gilək və qədim pəhləvi dillərini mükəmməl bilib. O, talış və gilək dillərində yazdığı şiirləri ilə tanınıb. Şeyh Zahid Yezid deyilənə görə böyük şair olmuşdur. Şeirləri, çoxlu şeirlər, təəssüflər olsun ki, indiyə zəng qalmamışdır. Deyilənə görə 30-cu illərədən onun o ədəbi hirsi qalıbmış. Sonra ermənilər tərəfində bu məqbərə dağıdılanda, onun məqbərəsi dağıdılandı, deməli o işlər damısı itib. Məqbərə ermənilər tərəfindən dağıntıya məruz qalır. Tikili ilə yanaşı Şeyx Zahidə məxsus şəxsi əşyalar və əlyazmaları da məhv edilir. 25 il Səfəvilərin ulu babası Şeyx Səfiyyətinin müəllim olan Şeyx Zahid 1300-cü ildə Siyavar kəndində vəfat edir və orada dəfin olunub. Sonralar bu abidə dəniz səviyyəsinin qalxması nəticəsində dəfələrlə suyun altında qaldığı üçün Şıxəkəran kəndinə köçürülüb. Tarixi mənbələrə istinadən Şeyx Zahid öz dövrünün tanınmış ziyalısı, alim, müəllim, şair və mömin bir şəxs olub. Bu tarixi şəxsiyyət 1215-ci ildə Lənkəranın Siyavar kəndində dünyaya göz açıb. Şeyx Zahidin müəllimi 13-cü əsrin böyük sufi alimi Şeyx Cəmaləddin olub. Onun əsl adı Tacəddin İbrahim olan Şeyx Zahidə müəllimi çox ümidlər bəslədiyindən Zahid ləqəbini verib. Elə bu ümidləri doğruldan tarixi şəxsiyyət həmçinin Şeyx Zahid məktəbinin yaradıcısı da hesab edilir.